Bizimki demişken, bayağı senden mahnı mahnı deyəndə rap istəyirdik. Əslində çətindir Cavid. Bayaqdan fikirləşirəm, nağılbazı nə qədər çox sevsəm də, nə qədər çoxlu treklərini əzbərə bilsəm də, aha, belə onu kimi oxumaq, o belə biraz əslində çəkinirəm. Sən netə kimi oxusan, niyə onu kimi oxuyursan? Biraz çətindir mənim. Çünki əslində bir dənə belə bir eksperimentimiz olmuşdu. Deməli 13 trekdən ibarət bir tamaşa kimi bir şey qurmuşdu. Tural adında bir bəstəkarımız, aha, var. Bu Dövlət Təhlükəsizlik Xidmətinin mədəniyyət zalında. Mədəniyyət evində. Orada mən də nağılbazdan bir neçə sətir oxumuşdum həmin o trek hazırlanan treklərin ortasında. Və mənim ən sevdiyim, indi sən deyirsən məşhur trekini, mənim üçün onun ən məşhur, ən ürəyimə yatan treki möcüzə trekidir. Neyim? Mikrofon istəyirsən, o mikrofon istəyirsən, o birisi aç zəhmət olmasa. Hə, bu reperlər də öyrətmədi də mikrofondan. Yadına düşən budur, ey ultanı göstər möcüzə, bizə güc ver, güçsüzə, acizə, düzə, gəl bizə yerə in, çıx üzə, günü güldür üzümüzə, çıxart gündüzə, dara düşəndə səni kim anladı ki, kimə an deyəsən, kimə yan alasan, kimə yan deyəsən, kimə yanan desən onda... Bura qədər, hə, yəni belə bir şey yadımdadır. Qozalmışsan, nə deyirəm? Yaddaş gedib yavaş-yavaş. Yenə deyirəm, eşidəndə o ritm gedəndə... Ritmi, hə. Də mənim üçün daha rahat olur onu ifa eləmək. Çünki o ritm avtomatik yada salır. Xosayn trekləri, dəyirman trekləri, nə bilim, digər bizim... Yaxşı, sən özü uğur gətirən trek hansıdır? Mənim ən uğurlu trekim kimi, kimdən soruşsanız, iki trekin adını daha çox çəkəcəklər. Adsız mahnı adlanan trekdir. Bir də nağılbazla olan qəribə vaxtların adını çəkəcəklər. Nağılbazın özü də mən demişdi ki, mən deyir, gözləyirdim ki, sizin qrupdan birinci kimdən duet eləyəcəm. Elə oldu deyir, sənin özün Qaraçuxur Mədəniyyət Evinin bədii rəhbəri idi. Mən ona yaxınlaşmışdım, getdim ki, belə bir trek yazmışam. Dedi ki, mən gözləyirdim ki, sizinlə nə vaxtsa sizin qrupdan kimdənsə duetim olacaq, amma bu dərəcədə yox. Və Emin Əfəndiyə danışırdım ki, o yazıb gəlmişdi, bir vərəq çıxartdı, oxudu mənə versini, sonra girdi vərəqlən. Emin Əfəndi dedi ki, mümkün deyil, nağılbaz heç vaxt yazıb gəlməyib, o gəlib studiyada yazırdı. Deyirəm, valla Emin yazıb gəlmişdi. Özü də deyirdi ki, o qədər məni belə... Çətinə saldım bu mövzu ilə ki, mən yazdım ki, hazırlıqlı gəlim. Yəni, mənim özüm üçün də bu şərəfdir, bunu eşitmək, bilmək. Təbii, yəni birincilərdən olub və... Yəni, sadəcə birinci olduğuna görə uğurlu deyil də. Adamın doğrudan fəlsəfəsi, sözləri, mənası, ritmi, musiqi hissiyatı. Yəni, mən çox qibdə edirəm o adama. Yəni, hələ də onun treklərini qulasanda başa düşürəm ki, nə onun romantizmi, nə onun aqressiyası, hələ də bir adamda onun olmağı yoxdur belə bir şey.